O belə oxudu. Ey mənə qüvvət verən Rəbb, səni sevirəm. Rəbb qayam, qalam, xilaskarımdır. Allahım qayamdır, ona pənah gətirəcəyim. Odur qalxanım, qüdrətli qurtarıcım, qülləm. Həmdə layiq Rəbbi çağıracağım. Düşmənlərimin əlindən qurtulacağım. Ətrafımı ölüm ipləri bürümüşdü. Məni əcəl selləri ürkütmüşdü. Ölülər diyarının ipləri mənə sarılmışdı. Ölüm kəməndləri məni qarşılamışdı. Əzab içində Rəbbə yalvardım. Allahıma fəryad qopardım. O məbədindən səsimi eşitdi. Fəryadımsa hüzuruna, onun qulağına yetdi. O zaman yer üzü sarsılıb titrədi. Dağların təmənləri lərzəyə gəldi. Onlar sarsıldı, çünki o qəzəbləndi. Burnundan tüstü çıxıb yüksəldi. Ağzından yandırıb yaxan alov püskürdü. Bundan közlər tutuşdu. O göyləri yarıb yerə dək indi. Qatı zülmət ayaqları altında idi. Bir keruva minib uçdu. Yel qanadları üstə şığıdı. Gizlənmək üçün ətrafına zülmətə bürüdü. Tufan qoparan qara buludlardan üzünə çardaq qurdu. Üzurundan şəfək saçdı. Odlu közlər və dolu buludları yardı. Rəbb göylərdə gürladı. Haqda ala səs saldı. Odlu közlər və dolu yağdı. Oxlarını atıb düşmənləri darmadağın etdi. Şimşəyini çıxarıb onları dağıtdı. Ya Rəbb, sənin məzəmmətindən, burnundakı nəfəsinin şiddətindən, suların dərinlikləri göründü. Dünyanın bünövrələri açıq qaldı. O ucalardan əl uzadıb məni tutdu. Məni dərin suların içindən çıxartdı. Məni qüvvətli düşmənimdən azad etdi. Çünki yağlarım məndən güclü idi. Fəlakətli günümdə qarşıma çıxdılar. Lakin Rəbb mənə dayaq oldu. O məni genişliyə çıxardı. Məndən razı qalıb məni qurtardı. Rəbb mənə salihliyim naminə ənam verdi. Mənə əli təmizliyimin əvəzini verdi. Çünki Rəbbin yolunu tutmuşam. Pis olub Allahımın yolundan azmamışam. Onun bütün hökmləri önümdədir. Qaydalarından imtina etməmişəm. Onunla mən kəmala çatmışam. Özümü günahdan qorumuşam. Rəbb mənə salihliyimin əvəzini verdi. Gözümün önündə əli təmiz olmağımın əvəzini verdi. Sədaqətlilərlə sədaqətlisən. Kamillərlə kamilsən. Təmizlərlə təmizsən. Əyrilərlə əyriliyinə görə davranırsan. İtayətkər insanları qurtarırsan. Təkəbbürlü baxışları alçaldırsan. Ya Rəbb, sən çırağıma işıq verirsən. Allahım Rəbb zülmətimi nura çevirir. Səninlə qoşun üstünə hücum çəkirəm. Allahımla sədlər keçirəm. Allahın yolu kamildir. Rəbbin kəlamı safdır. Rəbb ona sığınanların sipəridir. Rəbbdən başqa Allah kimdir ki? Allahımızdan başqa qaya kimdir ki? Allah məni qüvvəsi ilə bürüyər. Yolumu kamil edər. Ayaqlarımı maral ayaqları kimi çevik edər. Məni zirvələrimdə saxlar. Əllərimə döyüş təlimi verər. Qollarım tunç kəmanın yayını dartar. Sən mənə qurtuluş qalxanını verdin. Mənə sağ əlinlə dayaq oldun. Köməyinlə məni yüksəltdin. Geniş yer açdın ki, addımlayım. Ayaqlarım büdürəməsin. Düşmənlərimi qovub onlara çatdım. Onlar məhv olana dək geriyə qayıtmadım. Onları əzdim, qalxa bilmədilər. Ayaqlarımın altına sərildilər. Döyüş üçün mənə qüvvə ilə bürüdün. Əlihdarlarımı ayağımın altına saldın.
Düşmənlərimin kürəyini mənə sarı çevirdin. Mənə nifrət edən yağıları məhv etdim. Fəryad etsələr də onları qurtaran olmadı. Rəbbi çağırsalar da cavab almadılar. Onları əzib külək sovuran toz etdim. Küçələrin palçığı kimi tapdaladım. Sən məni xalqın çəkişmələrindən qurtardın. Məni millətlərə başçı qoydun. Tanımadığım xalqları mənə tabi etdirdin. Yad ellilər mənə boyun əydilər. Səsimi eşidəndə mənə itayət etdilər. Yad ellilərin cəsarəti qırıldı. Titrəyərək sığınacaqlarından çıxdılar. Rəbb əbədi yaşayır. Qayama alqış olsun. Məni qurtaran Allahım ucalsın. O Allahdır, mənə görə qisas alır. Xalqları mənə tabi etdirir. O məni düşmənlərimin arasından xilas edir. Bəli, məni yağlar üstündə ucaldır. Məni zalımların əlindən qurtarır. Buna görə, yarib, millətlər arasında sənə şükür edəcəyəm. İsminə tələllüm söyləyəcəyəm. Rəbb patşahına böyük zəfərlər verər. Məhs etdiyi Davuda və nəslinə əbədi məhəbbət göstərər.